Gönüllülər Kristina və Yuliya keçən gecə yemək festivalı üçün yemək bişiriblər. 40 litr soyuq borş, 50 litr isti borş. İki növ tərəvəzli borş. Bizdə göbələk və lobiya ilə borş da var. Gönüllülər Ukrayna üçün daha çox pul toplamaq üçün Kaliforniyada Losanxelesdə bu yemək festivalını təşkil ediblər. Onlar artıq ölkəyə 10 minlərlə dollar yardım göndəriblər və gənclərə güclü mesaj veriblər. Biz bu yenərlə dünyanın heç də pis olmadığını, kömək etmək istəyən insanlaram olduğunu hiss ettirmək istədik. Bu könüllülər kənarda qala bilməyəcəklərini deyirlər. Çoxlarının Ukraynada dostları və ya qohumları var. Biz sadəcə 14 dostuq. Bu Ukrayna xalqına kömək etmək üçün təşkil etdiyimiz 3-cü iyanə toplama aksiyasıdır. Həyat tamamilə dəyişib. Müharibədən əvvəl bir həyat var idi. İndi isə müharibədən sonrakı həyat var. Bəlkə baş verə bilər. Kalina Bondor, Taym Ukraynalı qaçqınlarla əlaqə saxlayan könüllüdür. O, Ağevin Ukrayna üçün birlik proqramı vasitəsilə ailələrin Ukraynadan Abxa getməsinə kömək edir. Bir çox insan kömək axtarır. Burada sponsor kimi çıxış edə biləcək heç kim yoxdursa, onlar Abxa daxil ola bilməzlər. Mən 5 nəfərə, qadınlara və uşaqlı qadınlara sponsorluq etmişəm. Alena Tokarevanın özü Ukraynadan qaçqındır. O deyir ki, evə zəng edəndə müharibənin çətinliyi xüsusilə ağır olur. Tez-tez söhbətimizin sonunda dostlarım, qohumlarım ağlamağa başlayırlar və deyirlər ki, bir-birimizi yenə görəcəyik, elə deyilmi? Mən isə optimistik şəkildə deyirəm, qələlməsən, əlbəttə görüşəcəyik. Çoxlu planlarımız var amma telefonumu söndürəndə ağlamağa başlayıram. Çünki bir daha bir-birimizi görüb görməyəcəyimizi bilmirəm. Bir çox könüllü ukraynalı olsa da aralarında xeyli ukraynalı olmayan da var. Mən hər kəsin başına gələnləri anlıyıram. Bəlkə də həqiqətən ehtiyacı olan insanlara dəstək olmaq üçün bacardığım qədər çox vaxt ayırmalıyam. Könüllülər deyirlər ki, festivalların məqsədi təkcə Ukrayna üçün iyanə toplamaq deyil, həm də Rusiya tərəfindən ölkəyə qarşı davam edən müharibəni diqqət mərkəzində saxlamaqdır.